Nazirə buharə baxır. Neyir, mən nə yeməliyəm, nə qarmalıyam ki? Mən dilənçilik eləməliyəm. Kanalımıza Şirvan şəhər sakini Əhmədov Rəfa Ağaqulu oğlu müraciət edərək bildirir ki, onun bir ayağı dizdən yuxarı, digər ayağı isə ayaq hissəsindən və iki əl barmaqları da 7 aydır amputasiya edilib. Şikayətçi 5 aydır pensiya ilə bağlı heç bir cavabın gəlmədiyini və müalicəsi üçün pul tapa bilmədiyini deyir. Şikayətçi bildirir ki, nə zaman müraciət etsə də deyirlər baxılır. 5 aydır aidiyyatı qurumlar süründürməçilik işindən bezən şikayətçi Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən onun işinə baxılaraq pensiyasının verilməsini tələb edir. Şirvan şəhərinin sakini Əhmədov Rəfa Ağuloğlu, sizə bildirim, müraciət edirəm ki, noyabr ayından mən operitas olmuşam qıçımdan. Əl barmaqlarım işləmir. Mən məlumatımla Bakıya gedib, sənətlərim Bakıya gedib, sizə artıq verəcək, xahiş edirəm ki, o mənim şikayətimə baxasız, mən kömək edirəm, bu oğlumdur, o da ki, özü qazanıb, özünü, ancaq özünü deyir. Şikayətim ondan öyrək ki, mən sənətlərimin xəbər versinlər. Qayın isədən ötürü, amputasiya olunub üçün komissiyadan keçilib, ötürülüb Bakıya. Bakıya ötürülüb, Bakıdan cavab gözləyirəm, mən 5-ci ay keçib. 7-ci aydır mən amputasiya olmuşam qıçımdan. Ayağım yoxdur dizdən aşağı. Sol ayağım barmaqlarım yoxdur. Sol əlimdə barmağımın ikisi amputasiya olub işləmir. Nə qrup dərəcə verilməlidir, mən bilməyim. Ayağımın müalicəmə görə mən dərman pulu tapmayıram, xahiş edirəm. Mənə şikayətimə baxasınız. 7-ci ayda, 5 ayda gedib, 5-ci ayda. Qrup gəlməlidir. Qrup gələndən sonra mənə burada kart verir, mənə pensiya almalıyam, yox tarif etdi. Heç nə deyir, hələ baxılır. 5 aydır nə qədər baxılar buna. Dövlətimiz, prezidentimiz sağ olsun, İlhanlar cənabları. Sənətlər qoyub qabalarını, nazirə buharə baxır. Neyir, mən nə yeməliyəm, nə qarmalıyam ki? Mən dilənçilik eləməliyəm, xarş edirəm artıqlarınızı sözcəm, mən sənətlərlə cavab verəsiniz. Xarş edirəm artıq tərəcədə. Dövlət başçımızın mən fəxr edirəm. Bu qədər işlər görür, bu qədər güclər görür. Heç bir dövlətin başçısının bu qədər sağa gücü çatmazdır, bu oyda qalan torpaqlarımızı aldığına görə onu çox minnətdarım, təşəkkür edirəm. Xahiş edirəm, açıq dərəcə sizə mən işlərimə baxasın, mən sənətlərimə cavab verəsin.